Salam əziz şagirdlər. Mən ibtidai sinif müəllimi Fatimə Quliyeva. Sizlərə 17 yanvar 2021-ci il tarixində keçirilmiş sınaq imtahanında riyazət fənnindən olan sualların izahını verirəm. Başlayaq iki sualımızdan. Sual 1. Səbinə, Samir və Lalə konfet almaq üçün növbədə dayanmışdır. Aşağıdakı fikirlərdən hansı səhvdir? Həmişə sualı oxuyan zaman bizdən nə soruşduğuna diqqət yetirin. Çünki ola bilər ki, bizdən doğrunu soruşsun, bəzən isə yanlışı soruşsun. Yəni səhv fikri. Burda isə bizdən e, səhv fikri soruşur. Deməli variantlara baxaq. Əvvəlcə gəlin görək, növbədə e, Lalə neçənci sıraya dayanıb? 1-ci sırada Tami Lalədən sonra dayanıb. Səbə nə isə Samirdən sonra dayanıb. Digərin variantlara baxaq. E, deməli A variantında deyir ki, Lalədən sonra növbədə 2 nəfər dayanıb. Tez baxırıq. Lalədən sonra növbədə kimlər var? Samir və Səbinə. Deməli A variantı doğrudur. Lalədən sonra növbədə 2 nəfər dayanıb. B variantına baxaq. Səbinə Samirdən əvvəl dayanıb. Baxaq görək Samirdən əvvəl kim dayanıb? Lalə. Və Səbinə harda dayanıb? Samirdən sonra dayanıb. Amma B variantında bizə deyilir ki, Səbinə Samirdən əvvəl dayanıb. Deməli, elə yanlış cavabımız B variantı olacaq. C variantına da baxaq. Samir Səbinə və Lalənin ortasında dayanır. Bəli, Samir Səbinə və Lalənin ortasında dayanır. Deməli, bu fikirdə doğrudur. E, deməli, bir də cavab variantımız olur B variantı. Sual 2. Sıralamada buraxılmış ədədləri yerinə yaz və yazdığın ədədləri müqayisə et. Hansı işarə olacaq? E, deməli, baxırıq. Əgər 10 8 6dısə, deməli burada ə, irəliyə doğru saymalıyıq yoxsa geriyə doğru saymalıyıq? Təbii ki geriyə doğru, çünki ədədlər getdikcə nə edib? Azalıb. Ondan əvvəl hansı ədəd gəlir? 9. Yaxşı, bəs 9-dan əvvəl 8, səkiz, 8-dən əvvəl hansı ədəddir? 7. Deməli, boş buraxılmış xanalarda hansı ədədlər olmalıdır? 9 və 7. İndi gəlin 9 və 7-ni müqayisə edək. 9-la 7 müqayisə edildikdə necə olur? 9, 7-dən böyük olur. Gəlin bunu yazılış formasına da baxaq. Deməli, yazılış formasına baxdıqda 9, 7-dən böyükdür. Deməli, işarəmiz necə olacaq? böyükdür işarəsi. Deməli, düzgün cavab variantımız olacaq A variantı, yəni böyükdür işarəsi. Sual 3. Günelinin 5, Elnurənin 3 kitabı var. Günel Elnurəyə kitablarından neçəsini hədiyyə etsə, hər ikisinin də eyni sayda kitabı olar. Deməli, Günelinin 5 kitabı Elnurun isə 3 kitabı var. Gəlin görək Günel Elnurəyə neçə kitab hədiyyə eləsə, onların kitablarının sayı eyni olar, yəni bərabərləşər. Gəlin Günəlin kitablarından birini Elnurəyə hədiyyə edək. Bu zaman Güneldə neçə kitab qalacaq? Birini hədiyyə edirik. 4 kitab qalacaq. Bəs Elnurənin 3 kitabı varsa, Günel Elnurəyə bir kitab hədiyyələsə onun neçə kitabı olar? Üzərinə bir gəlir, tapırıq, 4 kitab. Və baxırıq ki, nə oldu? Hər ikisində də kitabların sayı bərabərləşdi, yəni eynil oldu. Deməli, Günel Elnurəyə bir kitab hədiyyə etsə, onların kitablarının sayı eyni olacaq. Və bunu bu formada da yaza bilərik. Yəni 5-dən biz hansı ədədi çıxsaq və 3-ün üzərinə hansı ədədi gəlsəy bu ədədlər bir-birinə bərabər olar və tapdıq ki bayaq 1. Bunu yerinə qoyuruq. 5-dən 1 çıxanda eləyir 4. 4 də bərabərdir 3-ün üstünə 1 gələndə neçə eləyir? 4-ə. Görürük ki deməli həqiqətən də bizim düzgün cavabımız olacaq 1. Deməli düzgün cavab variantımız oldu C variantı, yəni 1. Sual 4. Ədəd tərəzisinin sağ gözünə elə ədəd yazmalısan ki, gözlər bərabərləsin. Bu addet hansıdır? Ümumiyyətlə şagirdlər tərəzidə sağ gözündə hansı ədəddirsə, sol gözündə də eyni ədəd olmalıdır. Çünki tərəzinin gözləri bir-birlərinə bərabərdir. Ə, əgər sol tərəfdə 5 + 2 misalı verilibsə, gəlin əvvəlcə tapaq görək ə, bu misalanın cavabı neçədir? 5-in üstünə 2 gəlir, eləyir 7. Əgər sol tərəfdə 7dirsə, sağ tərəfdə nəçə olmalıdı ki, onlar bərabərləsin? Bəli, təbii ki, sağ tərəfdə də 7 olmalıdır. Deməli, cavab variantımız olacaq B variantı. Sual 5. Nazim fikrində bir ədəd tutmuşdur. Bu ədəddən 7 çıxsaq fərqdə 1 alınar. Nazim fikrində hansı ədədi tutmuşdu? Deməli, biz Nazimin fikrində tutduğu ədədi bilmirik. Buna görə də bu ədədi bir kvadratla işarə edirik. Və bizə deyilir ki, fikrində tutduğu ədəddən 7-ni çıxanda fərqdə 1 alınır. Biz bu misalı yazdıq. İndi gəlin o fikrində tutduğu ədədi tapaq. E, azlanı necə tapırıq? Azlanı tapmaq üçün fərqin üzərinə çıxılanı əlavə edirik. Yəni 1 + 7 = 8-ə və kvadratı tapırıq ki, 8-dir. Deməli, Nazimin fikrində tutduğu ədəd 8 imiş. Və beləliklə də cavab variantımız olacaq C variantı. Sual 6. Həyətdə 3 uşaq oynayırdı. Onlara 4-dən çox, 6-dan az sayda uşaq qoşuldu. Cəmi neçə uşaq oldu? Əvvəl həyətdə 3 uşaq oynayırdı, sonra onlara 4-dən çox. 4-dən çox nə deməkdir? Yəni 5, 6, 7 vəsairə. Bəs 6-dan az nə deməkdir? 5, 4, 3, 2 vəsairə bizə lazımdır ki, 4-dən çox olsun, 6-dan da də az olsun. Bu hansı ədəddir? Bəli, 5 ədəddir. Deməli, onlara 5 uşaq daha sonradan qoşulub. Əvvəl 3 nəfər var idi, 5 nəfər də sonradan qoşulub. Cəmi neçə uşaq oldu? Bunu tapmaq üçün 3-ün üzərinə 5 gəlirik və cavabımız eləyir 8, yəni A variantı. Sual 7. 3^7 = 10 Aşağıdakı misallardan biri verilmiş misalın yoxlanılmasına aid deyil. Üm Ümumiyyətlə biz bu misalı üç şəkildə yoxlaya bilərik. E, deməli əvvəlcə 3-ü üçü tapmaq üçün nəyinə mə lazımda? 10-dan 7-ni çıxmaq lazımdır. Yəni 10-çıxıl 7 = 3. Daha sonra 7-ni tapmaq üçün 10-çıxıl 3 = 7. Bir də Toplananların yerini dəyişməklə də bu misalı yoxlaya bilərik. Yəni 3^7dirsə biz toplananların yerini dəyişək. 7^3 = 10. Biz artıq 3 şəkildə bu misalı bu misalın doğruluğunu yoxladıq. Gəlin görək bu variantlardan hansı bu misalın yoxlanılmasına aid deyil. 10 - 7 = 3. Bu doğrudur. B variantına baxaq. 7^2 = 9. Bu artıq yanlış cavabdır, çünki e, biz e, həmin misalı yoxlayan zaman e, yalnız orada olan rəqəmlərdən istifadə edə bilərik. Yəni bu 3 ədəd arasında, bu 3 rəqəm arasında e, biz əlaqə yaratmalıyıq. Burda B variantında isə bizə 7-dən əlavə 2 verilib, amma bu misalda 2 iştirak etmir. Buna görə də cavab elə B variantı olacaq amma 700/3 = 10. Doğrudur, çünki toplananların yerini dəyişməklə də, yəni misalı yoxlaya bilərik. Sual 8. Azalan 9, fərq 5-dir. Çıxılanı tapın. Əgər azalanımız 9-dursa, fərqimiz də 5-dirsə, çıxılanı necə taparıq? Çıxılanı tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. Yəni 9-5=4. Cavabımız olacaq A variantı. Sual 9. Nübar bağdan 2 ədəd armud, 6 ədəd ərik yığıldı. Əriklərin sayı armudların sayından neçədən əçoxdur? Neçədən ərik var? 6 dənə. Bəs neçə dənə armud var? 2 ədəd. Deməli 6 ədəd armud va ərik var, 2 ədəd armud var. Əriklərin sayı armudların sayından neçədən əçoxdur? Bunu tapmaq üçün ədəklərin sayından armudların sayını çıxırıq. Yəni 6-dan 2-ni çıxırıq və cavabımız edir 4. Yəni C variantı, sual 10. Şarların rəngi 4 rəngdən 1 təkrarlanır. Bənövşəyi şardan sonra ə, gələn şar hansı rəngdə olmalıdır? Əgər şarların rəngi 4 rəngdən 1 təkrarlanırsa, demək ki, bənövşəyi rəngdən sonra gələn şar da olacaq mavi rəngdə. Deməli, cavabımız hansıdır? Cavabımız olacaq A variantı, yəni mavi şar. Çünki bizə nə deyir? Dörd rəngdən bir təkrarlanır. Yəni dörd rəng tamamlandı. Necə tamamlandı? Mavi, qırmızı, yaşıl və bənövşəyi. Bittidir. Sonra yenidən başlanılır. Yenə mavi, qırmızı, yaşıl və bənövşəyi. Deməli, bənövşəyidən gələn e, sonra gələn şar olacaq mavi şar, yəni A variantı. Bununla da Bugün alınan sualların izahları yekunlaşdı. Sağ olun, salamat qalın. Növbəti sınaqlarda görüşənədək.